Salam, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evimiz satışa çıxıb. Buyurun, baxın. Yola çox yaxın məsafədə yerləşir. İki mərtəbəli evdir. İki sotda tikilib. Bu evin ümumi görünüşüdür. Kürsülü evdir, qoşadaşdan tikilib. Zirzəmisi var. Çox super təmirli bir evdir. Bura həyətidir. Bir də belə göstərim sizə. Bura dəhlizidir. Çox geniş bir dəhlizi var. Sağda bu hissədə qladovka yığılıb. Pilləkan altında. Solda bu hissə qonaq otağıdır. Çox gözəl təmir olunmuş bir qonaq otağı var. Ev 5 otaqdan ibarətdir. Bura mətbəxidir. Tam təmirli. Birinci mərtəbədə bir yataq otağı var belə. Çox zövqlə təmir olunub bu ev. Birinci mərtəbənin sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılacaq, kombi, aparatı, radiatorlar hamısı quraşdırılıb, tam təfir veriləcək. Siz qalxaq ikinci mərtəbəyə. Bura pilləkandır. Bahar materialdan işlənib, yığılıb pilləkanlar. Bura ikinci mərtəbənin dəhlizidir. Buradan balkona çıxış var. Burada belə bir geniş otaq var. Yataq otağı. Otaqlar çox geniş, böyükdür. İkinci yataq otağı buradadır. Bura isə üçüncü yataq otağıdır. Evin ilkin qiyməti təyin olunub 121 min manat. Real alıcı üçün endirim olunacaq. İkinci mərtəbənin sanitar qovşağıdır. İkinci mərtəbədən balkonda çıxış var belə. Yenə qeyd edirəm, yola çox yaxın məsafədə yerləşir. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Kanalımıza abunə olmağı unutmayın. Yeni videolarımıza baxmaq üçün sağ olun, bugünə bu qədər, təşəkkür edirik.